bir şişə qazlı su. Bir şişə qazlı su şəxs daxil olur marketə, icazəsiz bu qazlı suyu içir və boynunda zəncirlə cəzalandırılır. Market sahibi boynunda zəncirlə həmin şəxsi tənqid edir, cəzalandırır. Bizim bu məsələdə mövqeyimiz çox pisdir. Biz o qədər mi vicdanımızı, yəni belə deyək, itirmişik? O qədər mi insanlığımızı itirmişik ki, bu məsələyə belə yanaşaq? Bir şüşə qazlı sunu həmin şəxsə niyyəti oğurluqdur mu? İnanmıram ki, heç oğurluq da olsun. Zaten o Daxili İşlər Nazirliyinin açıklamasında da bildirilir ki, həmin şəxs ruhi xəstə hesab edilir. İndi bir tərəfdə bir şüşə qazlı suyu icazəsiz içən şəxs, bir tərəfdə onun boynuna zəncir bağlayıb, dirəyə bağlayan market sahibi. Kimdir ruhi xəstə? Bunun yəqin ki, qiymətini siz verərsiniz. Bu məsələ ilə bağlı Daxili İşlər Nazirliyi dərhal reaksiya bildirdi və həmin şəxsin artıq üzr videosu da yayılıb ki, üzr istəmə məlumatlar, kadrlar yayılıb ki, həmin şəxs artıq həbs edilib. Xahiş edirəm bu barədə məlumat. Həmin şəxs o əməlinə görə və öz ictimai təhlükəli əməlini həm də sosial şəbəkələrdə yayması biraz ağırdır. Bu adam hansı əxlaqda, hansı təfəkkürdə, hansı dünya görüşdədir ki, və ruhu əsəb xəstəliyi olan bir şəxsi bu vəziyyətə salsın və bunu telefonla video görüntüyə alsın. Təbii ki, cəmiyyətdə bir mənalı qarşılanmadı və dərhal müvafiq qaydada müəyyən olundu. Həmin şəxs artıq həbs olunub və barəsində araşdırmalar aparılır.